وَإِذَا ضَرَبْتُمْ فِي الْأَرْضِ فَلَيْسَ عَلَيْكُمْ جُنَاحٌ أَن تَقْصُرُوا مِنَ الصَّلَاةِ. بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين وصلى الله على محمد وآله الطاهرين. Salamun aleykum, əziz izləyicilər, hər birinizi xoş gördük müsafirin hökmləri dərslərində. Keçən dərslərimizdə müsafirin 6-cı şərtinin bir sıra məsələləri ilə tanış olduq və bugünkü dərsimizdə 19-cu məsələyə gəlib çatmışıq. Bu məsələdə bundan danışılır ki, əgər bir şəxs 4 fərsəxdən az bir məsafəyə çoxlu səfərləri olarsa və təsadüfən şəri məsafə həddində səfər edərsə, bu səfərində onun namazlarının hökmü nədir? Siz, məsələn, bir taksi sürücünü təsəvvür edin. Bu şəxs öz yaşadığı şəhər daxilində və şəhərdən xaric olsa da belə çox xaric olmur. Məsələn, şəri məsafə həddindən az bir məsafəyə gedib qayıdır. Məsələn, 3 fərsəx yol gedir, 3 fərsəx qayıdır. Ya 2 fərsəx gedir, məsələn, 2 fərsəx geri qayıdır. Ümumilikdə gediş-gəliş birlikdə 8 fərsəxə çatmır. Və bunun bu səfərləri də çoxdur. Məsələn, hər gün yaxud bir gündən bir şəhərdən xaric olub, bu şəri məsafəyə çatmayan bir məntəqəyə gedib qayıdır. Öz işi ilə əlaqədar. Əgər bu şəxs təsadüfən öz işi ilə əlaqədar olaraq şəri məsafə həddində gedərsə, onun hökmü nədir? Namazlarını tam qılmalıdır, yoxsa qəsr qılmalıdır, orucu səhihdir, yoxsa səhih deyil? Burada məşhur nəzərə əsasən və həmçin Ayətullah Sistani və Ayətullah Xameneyi və Ayətullah Məkarim Şirazi cənablarının rəyinə əsasən, bu şəxsin təsadüfü olaraq getdiyi səfərində namazları qəsrdir və orucu da səhih deyil. Növbəti məsələ, 20-ci məsələ bununla bağlıdır ki, peşənin növünün fərq etməməsi və müxtəlif yerlərə olan səfərlər. Ola bilsin, insanın zehninə bu sual gəlsin ki, kəsir-ü səfər olmaq üçün şərtdirmi ki, eyni növ işlə əlaqədar olaraq səfərləri çox olsun? Məsələn, bir şəxs bənnadırsa, onun yalnız bənnalıqla əlaqədar olan səfərləri çox olmalıdır və o meyyarlara çatmalıdır ki, kəsir səfər sayılsın. Bu belədirmi, yoxsa müxtəlif növ işlər olsa da, məsələn, 2 yaxud da 3 işlə əlaqədar olaraq səfərləri çox olarsa və həmin meyyarlara uyğun gələrsə, bu halda da kəsir səfər sayılır, yoxsa yox? Alimlərin nəzəri burada budur ki, məşhur nəzər burada budur ki, bəli, fərqi yoxdur və işin növlün müxtəlif olması heç bir maniyəsi yoxdur və əgər bir şəxsin, məsələn, ay ərzində 2-3 dəfə bənnalıqla əlaqədar, 2-3 dəfə, məsələn, ticarətlə əlaqədar, yaxud da başqa bir işlə əlaqədar səfərlərə gedirsə və hamısı birlikdə o meyyarla uyğun gəlirsə, bu halda da kəsir-ü səfər sayılır və namazlarını tam qılmalıdır, orucu da bu səfərlərində səhihdir. Və həmçində sual oluna bilər ki, müxtəlif istiqamətlərə olan səfərlər necə? Məsələn, bir şəxs taksi sürücüsüdür və həmişə bunun səfərləri öz vətənindən, məsələn, A şəhərinə qədərdir. Yalnız bu 2 şəhər arasında sürücülüklə məşğuldur. Əgər təsadüfən başqa bir şəhərə, B şəhərinə, məsələn, səfər edərsə, bu səfərində necə namazlarını necə qılmalıdır? Bu da həmçinin əvvəldə dediyimiz kimi heç bir fərqi yoxdur. Müxtəlif istiqamətlərə olmasının yaxud müxtəlif işlə əlaqədar olmasının heç bir fərqi yoxdur. Hər bir halda bütün səfərlər birlikdə hamısı kəsir-ü səfərin meyyarı ilə uyğun gələrsə, bu şəxs kəsir-ü səfər hesab olunur. Bu məsələ ilə əlaqədar Ayətullah Xameneyi və Ayətullah Sistanin rəyi də elə 20-ci məsələnin izahında qeyd etdiyimiz kimidir. Ayətullah Məkarim Şirazinin rəyi bir qədər fərqlidir. Keçən dərslərimizdə də bu barədə söhbət etmişdik. Kəsir-ü səfərin meyyarı ilə bağlı söhbətlərimizdə orada qeyd olundu ki, Ayətullah Məkarimin nəzərinə əsasən insanın ola bilsin ki, səfərləri müxtəlif olsun. Ola bilsin ki, əvvəldən müəyyənləşdirilmiş, təyin olunmuş
səfərlər olsun və əsas səfəri hesab olunsun. Əgər bir şəxsin müxtəlif səfərləri hamısı birlikdə onun üçün əsas hesab olunursa, məsələn, deyək ki, ay ərzində neçə gün ticarət üçün səfərə gedir və bir neçə gün bənnalıq üçün səfərə gedir, bir neçə gün sürücülüklə məşğul olur, məsələn. Hamısı bunun işi sayılır və hamısı birlikdə bunun əsas səfəri hesab olunur. Bu halda, bəli, fərqi yoxdur. Elə Ayətullah Xameneyi və Ayətullah Sistanın rəyində dediyimiz kimi, bu işlərin müxtəlif olması onun kəsir səfər olmasına bir xələl gətirmir. Amma ola bilsin ki, bir şəxsin əsas səfərləri yalnız bir işlə bağlı olsun. Məsələn, bu şəxs əsas işi bənnalıqdır və bu işlə əlaqədar səfərləri çoxdur. Amma bəzi vaxtı təsadüfi olaraq başqa bir iş üçün də səfərə getməli olur. Amma o, bunun əsas işi deyil. Yəni, belə deyək, səfərlərinin çox olduğu iş deyil. Bu halda o təsadüfi ortaya çıxan səfərində artıq kəsir səfər deyil, musafirin hökmlərinə əməl etməlidir. Amma kəsir səfər sayılan şəxs üçün müəyyən məqsədlə, yaxud məqsədlərlə səfərin müəyyən istiqamətdə ya müxtəlif istiqamətdə olmasının fərqi yoxdur. Biz bu məsələnin əvvəlində iki dənə misal vurduq. İkinci misalımız da taksi sürücüsü ilə bağlı idi ki, məsələn, öz şəhərindən həmişə A şəhəri arasında taksi sürücülüklə məşğul olur. Təsadüfən bəzən, məsələn, başqa bir şəhərə, B şəhərinə də səfər edir. Bu məsələdə Ayətullah Məkarim Şirazi cənabları buyururlar ki, səfərin istiqaməti taksi sürücüsüdür və işi də elə sürücülük etməkdir. Yenə də öz işi ilə məşğuldur, həmin işlə məşğuldur. Əvvəldən də elə təyin etdiyi o istiqamət ki, vardı, A şəhəri ilə B şəhəri arasında, məsələn, sürücülük edirdi. İndi A şəhəri ilə, məsələn, C şəhəri arasında istəyir, yenə də sürücülük etsin. Yenə də öz işi ilə əlaqədardır, sadəcə olaraq istiqamət fərqlidir. Bu halda, hətta təsadüfü olaraq da ortaya çıxsa belə bir səfər, Ayətullah Məkarimin rəyinə əsasən bu səfərində də kəsir-üs səfərin hökmlərinə əməl etməlidir, namazları tamdır və orucu da səhihdir. Altıncı şərt ilə bağlı bir neçə məsələ qalıb ki, inşallah bunları da gələn dərsimizdə deyərik. Bugünlük bu qədər kifayət edər. Və səlamu aleykum və rəhmətullahi və bərəkətuhu.